Transfer çalışmalarını davam etdirən Neftçi daha bir futbolçunun keçidini həll etmək istəyir. Söhbət Beşiktaşın futbolçusu Aydın Haçiçdən gedir. Yeni mətbuatın məlumatına görə paytaxt təmsilçisi Bosniya əsilli futbolçunu icarə götürmək üçün İstanbul klublə danışıqlar aparır. 2020-ci ildən Beşiktaşa keçən yarım müdafiəçi müxtəlif klublarda icarədə olub. O son mövsümü Bosniya və Hersoqovinanın Sarayeva klubunda keçirib.